our amazing, our professor, Firuddin Agasoglu Jalilov, is with us, and he's going to talk. I will briefly want to speak about him. He is Turkologist, Doctor of Philological Sciences, professor. He worked as a deputy prime minister of the Republic of Azerbaijan in 1992, Minister of Public Education, the Republic of Azerbaijan from 1992 93, Minister of the Higher and Secondary Special Education of the Republic of Azerbaijan in 1993. Along with Turkic language, Firuddin Agasoglu Jalilov has written more than 200 scientific articles and 20 books on the history, mythology, and ethnography of the Turkic people, and some of his works have been published abroad. His book, Morphology of the Azerbaijan Language, in 1988 was awarded on behalf of the International Congress of Turkology, 1996, as first fundamental research. First, I will emphasize again, as the first fundamental research work, not only in Azerbaijan linguistics, but also all Turkology. So, please, Firuddin Bey, ben Azerbaycan dili demek istedim. Ben sizin bütün biyografiyanızı kısa da olsa məlumat verdim ve sizin hakkında yaxşı-yaxşı sözler danıştım. So, buyurun, söz sizindir, sizi dinleyirik. İndi mənə yəqin ki, qoşmalısınız sizə. Yox, siz artık, hamı sizi eşidir, buyurun. Həm görsənirəm, həm də eşidirəm. Bəli. Bakıdan bütün konferans iştirakçılarını salamlayıram. Bir daha hamınızı xoş gördük. Kemala xanım mənim avtobiografimi geniş məndən də yaxşı izah elədi. Ona görə özüm haqqında heç nə demək istəmirəm. Təşəkkür edirəm Kemala xanım. Bugünkü söhbətimiz Alban tarixi olduğu üçün ümumiyyətlə, mövzu tarixlə bağlı olduğu üçün bir iki kəlmə tarix haqqında, tarix qavramı haqqında fikir demək istəyirəm. Bəzi tarixçilər belə düşünür ki, tarixlə ancaq arxeologlar, antropologlar, sırf tarixçilər məşğul olmalıdır. Mən belə düşünmürəm. Hər hansı bir xalqın tarixini yazmaq üçün həm tarixi, antropologiyanı, arxeologiyanı, etnografiyanı, mifologiyanı, qədim yazılı qaynaqları və ən əsası da həmin dili, dilin qanun qaydalarını, dilin tarixini biləndən sonra gerçək tarix yazmaq olur. Ən çoxu da mən həmişə kitablarımda bu cümləni işlədirəm ki, hər bir xalqın tarixi onun dilində görsənir. Yəni tarix dildə əks olunur. Sən o dili araşdırdıqca tarix öz-özünə çıxır ortalığa. Bütün tarixi anlayışlar, tarixi olaylar, tarixi hadisələr dillə ifadə olunur. Həmin o ifadə olunmuş dildə sən mətnləri oxumasan, o tarix haqqında məlumatın yarımçıq olacaq. Bu baxımdan tarix çox böyük, geniş həcmli bir elmdir. Ciddi tarixlə məşğul olmaq üçün bu sadaladığım antropologiyadan tutmuş etnografiya qədər bütün elm sahələrinin heç olmasa əlifbasını bilmək lazımdır. Bəzən bir tarixçi dostumdan soruşuram ki, filan əsrdəki hadisə necə olub? Deyir, sən Allah, mən ora salmam, mən o dövrüm tarixçisi deyiləm. Mən filan dövrün tarixçisiyəm. Əgər bir tarixçi tarixi olayları bu bölümlərlə bilirsə, ona uzaq başı tarix müəllimi demək olar, tarixçi demək olmaz. O adama tarixçi demək olar ki, yeni konsepsiya qoyur ortalığa, xalqın gerçək tarixini ortalığa çıxartmaq üçün düzgün yöntəmlər, yollar axtarır, tapır, çığır açır, yol açır. Təəssüf ki, Azərbaycanda bu cür tarixçiləri biz barmaqla saya bilərik. Amma indi sevindirici bir hal var ki, gənc
araştırmacılar içerisinde ümit veren gençlerimiz çoxdur. Bazılarını tanıyorum, yazılarını okuyorum. Mənə elə gəlir ki, onlar ciddi davam eləsələr, ortalığa çox mühüm, gərəkli, önəmli əsərlər qoya bilərlər. Tarix mövzuları özellikle Azərbaycan tarixi, Türk tarixi İslamdan sonra o kadar da çətin deyil. Çünkü Ərəb, Fars, Avropa dillərində çoxul kaynaklar var. Ama İslamdan qabaqki tarix haqqında çok az kaynak var. Yazıya kadar ki kaynaklar antropologiyada, deyək ki, etnografik belgelerde, arkeologiyada gözünü gösterirse, artık yazı yaranandan sonra yazılı kaynaklara bakmak lazım gelir. Qadim tarixi də bilmək üçün en azı ölü dillerde olan, mesela üçün Etrusk dilidir, Elam dilidir, elə Latin dilinin özüdür, Sumer dilidir, Akkad dilidir, Asur dilidir, Hurri dilidir, Het dilidir. Bunlar hakkında heç olmasa imumi təsəvvür olmalıdır. Təbii ki, hər adam o dili öyrənir. İlkin mənbədən istifadə edə bilmir. Amma həmin mənbələrin çoxu tərcümə olunubdur. İngiliscədə, türkcədə, rusçada istənilən qədər mənbə var. Çox təəssüf ki, bizim tarixçilər Azərbaycanın qədim dövrünə getməyə tənbəllik eləyirlər. Niyə? Çünki o ölü dillərin materialları üzərində işləməlidirlər. Asıl qaynaqları üzərində işləməlidirlər. Bunun üçün vacib deyil asıl dilini biləsən. Asurca yazıların Rusça, İngilizce istənilən qədər tərcüməsi var. Heç olmasa tərcümələrə baxmaq lazım. Bu mənada qədim tarixləri öyrənmək həm çətin də həm də şərəfli işdir. Bugün danışacağımız Alman tarixi də Azərbaycanın qədim tarixinin bir bölümüdür. Ümumiyyətlə Türk tarixinin iki taban-tabana zid konsepsiyası var. Əvvəlcə bu konsepsiyaları bilmək lazımdır. Birinci konsepsiya odur ki, Türklər Ön Asiya, Azərbaycana və Türkiyəyə 11-ci əsrdə gəliblər. Yəni ondan qabaq bu torpaqda Türkisi yoxdur, Türk olmayıb. Və uzun müddət Avropa tarixçiliyində, Sovet tarixçiliyində, Azərbaycan tarixçiliyinin özündə, Türkiyədə bu konsepsiya həmişə dəstəklənib və tarix kitablarında bu yöntəmdə yazılıb. İkinci bir konsepsiya oldu ki, Azərbaycanda Türklər qədimdən olubdu. Bunun da iki qolu var. Bəziləri deyir, məsəl üçün, 3-cü minillikdən üzübəri olubdu. Bəziləri deyəndə, hələ ki, mən tək özümü oraya deyirəm. Çünki məndən başqa bunu gündəmə gətirən olmayıb. İkinci məqamda odur ki, Türklər Altayda, Mongolistanda yox, Azərbaycanda, Türkiyədə, yəni Ön Asiyada yaranıb. Türk dili, Türk etnosu, Türk milləti burada yaranıb. Buradan gedibdir doğuya, kuzeyə və zaman zaman da o gedənlərin bir qismi qayıdıbdır. Saka, yəni Skit, Qəmər, Kimmer deyirlər, əslində Qəmər də olar, Qəmərlərdir. Qəmər, Skitlər nəm qayıdıblar. Eradan qabaq 8-ci əsrin son rübündə. Bir də Oğuz Səlcuq qayıtmaları var. Amma bu qayıtmaları Ön Asiya Türklərin gəlişi kimi verirlər. Mən 30-40 ildir bu gün bunun əksinə həmişə yazmışam konferanslarda, qurultaylarda. Ən böyük türkoloji qurultaylarda bu mövzunu qabartmışam. Mən əvvəllər o qurultaylarda, beynəlxalq qurultaylarda çox iştirak edirdim. Çünki Türk Dil Qurumunun fəxri üzvüydüm deyə həmişə dəvət edirdilər məni. Deməli, bizim apardığımız mübarizə onunla nəticələndi ki, son artıq 20 ildə, 15 ildə görürəm Türkiyədə də, Azərbaycanda da daha türklər bura gəlib sözünü az işlədirlər. Türklər burada olub.
laf evvelden olup ya İslam'a kadar olupdu, bu artık nüanslardı. Fakt oldu ki artık ikinci konsepsiya get-gede özüne tərəfdarlar tapır ve son vaxtlar bir neçə bu mövzuda yazan kitablar da var. Mesela çok Tatarstan'da akademik Mirfatıq Zəkiyev var, o bu konsepsiyayla yazır. Çox yerdə də mənim araşdırmalarımı istinad edir. Latviyada bir Latış xanım bu istiqamətdə yazır. Türkmenlerin içinde var, Bekmuradov, Allah rahmet eylesin, o yazırdı. Özbeklerin içinde var ve Türkiye'nin özünde de çoktu. Osman Karataydı, başkalarıdır. Bunları demek de məqsədim nədir? Yani bu konsepsiyanı nəzərə alanda ön Asiyada yaranan dövlətlərin tarixinə baxmaq lazımdır. Yani Sumer'dən üzübəri Azərbaycanda yaranan dövlətlər hansıdır? Deyək ki 4200 il bundan qabaq Qut dövləti yaranıb. Bundan əvvəl Lulub bəyliyidir. Sonra Turuk bəyliyi yaranıbdı. Onu da deyim ki, bu Turuk bəyliyi haqqında ilk dəfə geniş yazı yazdım və Asur qaynaqlarında o Turuklarla bağlı bütün mətnləri araşdırıb Turuk sözünün səhv yazıldığını ortaya çıxartdım. Çünki Mixi yazıda Turukki yazmır, amma bütün tarixçilər Turukki deyir, iki dənə ki ilə yazırlar. Orijinalda isə bir cür yazılır, Turuk. Və bu da Türk sözünün ən qədim formasıdır. Hətta Orxun Yenisə yazılarında da çox yerində Turuk gedir. Qazaqlar, Tatarlar bugün də Türk, Türk deyir, Türk demir. Həmin o Turuklardan sonra çoxlu bəyliklər yaranıb və o 9 bitik kitabına baxsanız, 3-cü cilddə bir 8-9 bəyliyin adını vermişəm ki, bizim tarix şünaslıqda o bəyliklərin heç bir adı keçmir. Və o bəyliklərin coğrafi əraziləri yaranıb dağıldığı tarixlər ta Manna dövrünə qədər. Deməli, Manna dövləti yaranır, bu ərəfədə skiflər, yəni sakalar Azərbaycana gəlir. Onlar Azərbaycana, Güney Qafqaza gələndə burada böyük bir dövlət qururlar. Herodot yazır ki, onların qurduğu dövlət 28 il davam elədi və bütün o qədər qudrətli dövlət idi ki, bütün Asiya xalqlarından vergi alırdı. Yəni cümlənin məntiqinə baxın, sıradan bir dövlət deyil. Amma Herodotun o rəqəmi yanlışdır, 28 deyil. Çünki Solmaz Qaşqay, Diakonov və başqaları mixiyazılarda araşdırıb, mənləşdiriblər ki, o dövlət azı 80-100 il yaşayıbdır. İndi həmin dövləti biz Dədə Qorqudda oxuyuruq. Yəni Dədə Qorqudda həmin hadisələrdən, olaylardan bəhs eləyir, iç oğuzlarla dış oğuzların birləşib, Qaba Oğuz eli, eldə türk dilində dövlət deməkdir. Qaba Oğuz eli yaratmasından Dədə Qorqudda istənilən qədər material var. Yəni həm bizim dastanlarımızda o tarix var, həm də antik çağ yazarlarının o Saka dövləti haqqında məlumatları var. Saka dövləti zəifləyib dağılandan sonra bəziləri getdi quzeya, orada böyük bir skif Saka dövləti qurdular. O artıq bizim mövzudan kənara çıxır. Bu saklardan bir iki əsr sonra onların yerində Alban dövləti yarandı. Yəni Alban dövləti haqqında tarixşünaslıqda çox dolaşıq fikirlər var. İndiyə qədər Albanşünaslar yazırdılar ki, Azərbaycanda qurulan Alban elli Qafqaz dilli xalqlarındır. Hətta ermənilər də özlərini ora soxurdular ki, Qarabağdakı ermənilər elə əmin Albanlardır. Daha doğrusu haylardır. Türklərə yer vermirdilər. Amma son dönəmlərdə Qiyasəddin Qeybirləyevin, mənim, Bəxtiyar Tuncayın, başqalarının Alban yazıları üzərində apardığımız tədqiqatlar, çünki Alban, bilirsiniz ki, Xristiyan Türklərdə olar, çoxlu yazılar var.
kilsə ədəbiyyatı var çoxlu. Qarqavec oğlarını neçə tomunu çap edibdi. Bəxtiyar Tuncay, gənc dostumuz, əsərlərin bir xeylisini Azərbaycan Türkçəsində veribdi. Erməni dilində çox var. Yəni, ortalıqda fakt var. Sadəcə o Albanları Türk saymadıqları üçün biz onun tarixini dəqiq öyrənməmişik. Amma nəzərə almaq lazımdır ki, Alban adında çoxlu yer adları var. Britaniyada Albaniya olubdur, İtaliyada Alpa Longa deyilən uzun dağlar olub ki, onun ətəyində yaşayanlar Alban deyiblər. Azərbaycanın özündə Alban adlı kəndlər var. Bu mənada öbürsü Albanlardan fərqli olaraq, çünki onlar Türk deyil, Azərbaycanda olan Albanlara Qafqaz Albaniyası deyilir, elə də öyrənilir. İndi maraqlıdır ki, bu Alban tarixi ilə bağlı milliyyətçə Alban olan Musa Kalankaytuklu bir kitab yazır. O kitabda yazır ki, Xristiyanlığı qəbul edəndən sonra Albaniyada İncili təbliğ etmək üçün Albanların dilində əlifba yaratmaq lazım idi. Bunun üçün Ağ Xəzərlərin əlifbasını Alban qarqarlarının dilinə uyğunlaşdırdıq. Fikir verin, qarqar Türk tayfasıdır, Qıpçaq tayfasıdır. Albanlar da Qıpçaqdılar. Niyə Qıpçaqdılar? Çünki Qazaxıstanda, Qazaxıstanda, Türkmenistanda bugün də onların qalıqları var. İnternetdə axtarsanız, Qazaq gənclərinin çoxu bu saat internetdə yazırlar ki, biz Alman söylüyük. Bizim nəslimiz Albanlardan gəlir. Yəni, Xəzərin o tərəfindəki Albanlar Türkdürsə, bu tərəfindəki Albanlar necə ola bilər ki, başqa millət olsun? Həm də axı, Alban Dədə Qorqudda da var. Dədə Qorqudda yazır ki, Albanlar başı Qazanxan. Bu nə deməkdir? Bu ayrı millət demək deyil ki. Hətta bu yaxınlarda mən Facebook-da paylaşdım. Deməli, Rus çarına 1723-cü ildə Qarabağ məlikləri məktub göndəriblər. Haylardı ermənilərdi. Orada yazırlar ki, biz həmişə ləzgilərlə və Alban türkləri ilə burada savaşırıq. Onlar bizi qarat edirlər. Yəni, çara şikayət edir. Bak, Alban türkləri sözü orada keçibdir. Tarixi qaynaqdır. Yəni, Albanlardan türk kimi danışmamaq ən azı savadsızlıqdır. Bunun ayrı adı yoxdur. O Alban əlifbasında indiyə qədər tamam tərsinə yozurdular. Çünki qədim erməni dilini bizim tarixçilər bilmir. O qədim erməni dilində yazılıb. Yazılıb ki, Ağ Xəzərlərin əlifbasını Albaniyada qarqarlar üçün düzəltdi. Deməli, mən çox sizdən üzr istəyirəm, vaxtı biraz... Yekunlaşdırıram. Yekunlaşdı, zəhmət olmasa, çox üzr istəyirəm. Mən müəlliməm də başlayanda qutarmaq bilmirəm axı. Çox maraqlı danışırsınız, Firudin müəllim. Allah can sağlığı versin. Hər halda suallar olsa, məmnuniyyətlə o suallara cavab verirəm. Zəhmət olmasa, bəli. Yəni, nə demək istəyirəm? Alban tarixini öyrənmək üçün türklərin, xristiyan türklərin tarixini öyrənmək lazımdır. Və bizdə çox acınacaqlı haldır ki, biz müsəlman türklərin tarixini öyrənirik, İslamdan sonraki tarixi. Amma İslamdan qabaq xristiyan olmuş, Yahudi dinini qəbul eləmiş türklərin tarixini yaxşı öyrənmirik. Ona görə də Azərbaycanın tarixi biraz yarımçıq olur. Və bu mənada, deməli, Alban tarixini öyrənmək üçün Albaniyada dövlət quran türk boylarının adlarını bilmək lazımdır. Mən adları sayım, siz baxın. Xəzər, Sabir, Suvarlardır. Dügər, Gögər, Hun, Masaget, Quşçu, Dondar və s.
Bunlar Alban dövlətini yaradan Türklərdir. Niyə buna Alban deyirlər? Çünki hakimiyyətin idarə edən Alban tayfasının sülalələrdir. Bu qədər. Bir daha təkrar edirəm. Bu çox ciddi mövzudur. Bunun detalları üzərində özəlliklə dayanmaq lazımdır. Amma mən bir daha təkrar edirəm. Deməli, Saka dövlətindən sonra Azərbaycandan qurulan, Quzey Azərbaycandan qurulan ən böyük və ən qudrətli dövlətlərdən biri Alban dövləti olubdur. Diqqətinizə görə təşəkkür edirəm. Suallar olsa çalışaram cavab veririm. Və Eluca xanım soruşurdu ki, Musa Kalankutlinin Qafqaz Albaniyasının tarixi haqqında kitabını ermənilər öz yəni dəyişmişdilər, özlərinin tarixini yazmışdılar. Bəs bu kitabın yəni bizim öz tariximizi saxlayan bir hissəsi, yəni bir nüxsəsi varmı? Suallar üçün təşəkkür edirəm və burada məruzə eləyənlərə də təşəkkür edirəm. Maraqlı söhbətlər elədilər. Mən söhbətimin əvvəlində dedim ki, bu tarix elə elindir ki, onun müxtəlif qolları var. Və bugün də Bayram müəllim, Fatma xanım Alban arxitekturasından danışdılar keçələrin tikiliş quruluşundan. Bir şey əlavə eləyim ki, qədim türk dilində bəngü sözü var, bəngü. Yəni daimi. Onun keçələrə qoşulanda vəng kimi işlənir o. Haradakı vəng adı görürsünüz, deyək ki, xota vəng, qoşa vəng, qıpçaq vəng. Bu kilsənin adı türkçədir. Niyə? Çünki orada ibadət eləyənlər, o məbədə gedib gələnlər türklər olublar və o türkçə adında saxlayıb, o vəng adları qalıbdır. Qafqazda bir 30-40-a yaxın vəng adında kilsə manastır var. Bunlar hamısı Alban çağında xristiyan türklərin tikdiyi, ibadət etdiyi yerlərdir. Deməli, suallardan biri mənə belə ünvanlanmışdı ki, Albaniyanın bugün bizlə bir bağlantısı var mı? Əlbəttə var. Çünki biz Alban dövləti olan bir ölkənin vətəndaşlarıyıq. Yəni, babanın nəviyə nə qədər əlaqəsi varsa, Alban dövlətinin də onun bir adı da Arran kimi gedir. Mada dövlətinin də, Atropatın dövlətinin də, Səfəvilərin də, Qaraqoyunların da hamısının bizə aidiyyəti var. İkinci sual Kalankaytlının kitabı ilə bağlıydı. Kalankaytlı o kitabı türkçə yazıb. Çünki özü Alban türkü idi. Nədən bilirik türkçə yazıb? Çünki onu erməni dilinə, hay dilinə çevirənlər, orada orijinalda olan türkçə elə ifadələr var ki, onların erməni mənasını anlamadığı üçün o ifadəni olduğu kimi saxlayıblar. Bir misal deyim sizə. Deyir, cəmaat çaydan keçəndə keşiş də həmin çayı aklayın keçdi. Yəni, ayaqyalın keçdi. Ayaqlarını soyunub çaydan keçdi. O ayaqyalın sözünü bu kitabı ermənicə tərcümə eləyə bilmədiyi üçün mənasını elə olduğu kimi də aqlayın yazıb, ayaqyalın. Və yüzlərlə belə misallar gətirmək olar ki, bu türk orijinalı türkçə olan bir kitabdır. Və o kitabı qrabar erməncəsinə tərcümə eləyiblər. Onun da bir 10-15 nüsxəsi var. Orada məsəl üçün bəzən adlar dəyişiklik gedir. Yəni ki, Barur haqqında söhbət gedəndə bir yerdə Barur yazır, başqa bir yerdə Badur yazır. Və bizim o Bahadır adına çox yaxındır. Misallar həddindən artıq çoxdur. Demək istədiyim odur ki, niyə biz bizimkilər qrabar dilini, ermənilərin nə qrabarını, nə də aşqarabarını bilmədiyi üçün Rus dilindən tərcümə eləyiblər. Yəni,
Türk dilinden Ermeni diline, Ermeni dilinden Rus diline tercüme olunup bizim tarihçilerde rahmetli Ziya Binadov Ermenice bilmirdi. Ona göre Rusçadan tercümeliydi ve o tercümede çoklu sehvler var. Ve o sehvlerin de çoku Rus tercümesinden gelir. Alman alifbası hakkında, bu dediğim ifadeler hakkında. Bunu demek istedim ki Kalan Kaytlı'nın yazdığı Alman tarihi Türkçe'de. Bunu tekstoloji analizle 100% sübut eleme olur. Bunun ayrı yolu yoktu. Başka sual olsa gene memnuniyetle cevap veririm. Bir daha tekrar edeyim ki Bayram Bey'in, Fatma Hanım'ın ve başkalarının mercelerinden çok hoşum geldi. Ve çok isterdim ki onları biraz da genişlendirip o dediğim meselelerini kabarık versinler ki yani de ki İrevan'ın yanında Lapirevan yakınında kıpçak renk var. Bugün de adı üstünde kıpçak renkti. Ve bütün tarihçiler, tarih elmi, Ermeni tarihçiler yazıyor. Burada kıpçaklar yaşıyordu. Yani sohbet kıpçak Türklerinden gelirdi. Sözümün sonunda onu demek istiyorum ki bir de evvelki sözüme kaydıram. Biz Hristiyan, Türklerin Hristiyanlık tarihini öğrenmedikçe tarihimizi tek tam öğrenebilmeyeceğiz. Ona göre bugünkü maruza mevzusu Almanya ile bağlı çok aktualiydi. Hem konferansın teşkilatçılarına hem de iştirakçılarına teşekkür ederim, size uğurlar arzuluyorum. Sağ olun.